A variantı 112. sual. B parametrinin hansı qiymətində 3x bərabərdir 5b plus 1 və 2x bərabərdir 7 minus b tənliklərinin kökləri bərabərdir. Tənliklərin köklərini tapsaq, birinci tənlikdən alırıq ki, x bərabərdir 5b plus 1 bölünsün 3. İkinci tənlikdən isə x bərabərdir alırıq 7 minus b bölünsün 2. Bizdən tələb olunur ki, b-nin hansı qiymətinə tənliyin kökləri bərabərdir. Bu tənliyin köklərinin bərabərliyini yazsaq, alarıq 5b plus 1 bölünsün 3 bərabərdir 7 minus b bölünsün 2. Buradan alırıq ki, 10b üstə gəlsin 2 tənasübün xassəsinə görə bərabərdir 21 çıxılsın 3b. B-ləri bir tərəfə keçirsək, 13b bərabərdir 19-a, B bərabərdir 19 bölünsün 13. Yəni, 1 tam 13-də 6. Deməli, 112-ci sualın cavabı A bəndidir.